Növbədənkənar prezident seçkilərinə xarici medianın marağı böyüdü. Bunu Mərkəzi Seçki Komissiyasının iclasında Mərkəzi Seçki Komissiyasının sədri Məzhar Pənahov deyib. O qeyd edib ki, indiyə qədər Yaponiya, İtaliya, Almanya, Türkiyə, Rusiya və digər ölkələrdən 63 media qurumunun 119 əməkdaşı seçki prosesinin işıqlandırılması üçün müraciət edib. 790 beynəlxalq müşahidəçi akreditasiyadan keçib. Nüfuzlu beynəlxalq media qurumları daxildir. Associated Press, BBC, Al Jazeera, Yaponiyanın Kyodo News, Nikkei. Onlardan mən dünən də müsahibə verəndə xahiş etdim ki, beynəlxalq müşahidəçilərdən biz xüsusilə ATƏT-in demokrat təsiratları və insan haqları bürosu sizlə müzakirə etdiyimiz kimi ki, arzu edərdik ki, o işğaldan azad olunmuş ərazilərdəki səs verməyə ki, biz ilk dəfə orada səs vermə təşkil edəcəyik. Burada iştirak etsinler.